Fərdi yaşayış evləri və müəssisələrdə bir sıra abunəçilər qanunsuz olaraq elektrik ölçmə cihazlarına müdaxilə edirlər. Bu müdaxilələr əsasən maqnit və digər kənar vasitələrlə həyata keçirilir. Bunu Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Enerji Satışı Departamentinin direktor müavini Vüqar Nəbibəyli jurnalistlərə açıqlamasında bildirdi. Yeni təmin olunan rəqəmsal sayğaclar hər hansı bir kənar müdaxilə olunduqda həmin sayğaclara onların ekranında xəbərdar edici bir nişan çıxır. Yəni, maqnit əleyhinə sayğaclardır. Amma bu sujetdə gördüyünüz kimi, həmin bu maqnit quraşdırılmış yəni sayğaclar bu cihazlara zərər verib. Yəni, biz yenə deyirik, bizi əsas narahat eləyən məsələ Azərişıq Səhmdar Cəmiyyəti olaraq yenidən qurma aparılmış ərazilərdə də bu hadisələrin davam etməyidir. Yəni, yenidən qurma aparılıb, amma kabellər zədələnir, yeni quraşdırılmış rəqəmsal uçot cihazlarına ciddi zərər dəyir və bununla da uçot cihazı sıradan çıxır. Bizi əsas narahat edən məqam budur. Ona görə də biz bu məsələni ictimailəşdirib, yəni hüquq mühafizə orqanlarına veriləcək şəkilə gətirmək istəyirik. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 189.1 bəndi var. Həmin bənddə qaz, su və elektrik qurğularına kənar müdaxilələr talan olunma kimi qiymətləndirilir. Azərişıq rəsmisi həm də əlavə etdi ki, son 5 ildə ölkədə 1,2 milyon yeni sayğac quraşdırılıb. Sonrakı mərhələdə isə 1 milyona yaxın istismar müddəti keçmiş sayğacın dəyişdirilməsi həyata keçiriləcək.